kəndimizin birinci Qarabağ müharibəsinin qazisi Cəfərov Mehman öz şəxsi adından kəndimizin oğludur, fəxridir, sağ olsun düzəltdirib. İlə kəndin işığıdır, suyudur, durbasında alıb, ağzı belə var deyib, artsan işə saldırıb, fəaliyyəti dayanmışdır. Kəndin sakinlərinin evlərinə suyu da təşkil edib, çəkdirib, sağ olsun, Allah kömək olsun. Həm o abidələrimizdə böyük zəhmət olub, belə irəli durub, cavan olsa da aqsaqqallıq eləyib, zəhməti, fəaliyyəti böyükdür, sağ olsun. Yəni bu şey, dər bulağını Allah Mehmanın canı sağ eləsin, ölənlərini Allah rəhmət eləsin. Yəni şəhidimiz Şahmurazın şərəfinə, bizim kəndimizin şəhidlərinin şərəfinə tikilibdir. Bu artızan bir neçə il idi ki dayanmışdı. Şahmurazın ehtiram əlaməti olaraq valideynləri tərəfindən o su bərpa olundu. Mehman da bu bulağı bərpa elədi, tikdi. Allah ölənlər rəhmət eləsin. Allah Cəhəri kəndin zamanın balasını saxlasın, iştirak eləyənlərin balasını saxlasın, kömək eləyənlərin köməyində dursun. Sizin də Allah köməyinizdə dursun, çünki gəlib çəkirsiniz, işıqlandırırsınız. Bildiyiniz kimi bizim 30 ildən çox idi ki, bizim torpaqlarımız erməni tərəfindən işğal altındaydı. Ali baş komandanımızın, Allah ona uzun ömür versin, onun köməyi ilə bu erməni yağılarından bizim torpaqlarımızı azad elədi. Və bu Cəhəri kəndində bizim Ədil Oxşəyid və Hümbətzadə Şahmurad şəhidimiz var. Və onların abidəsini uzatmaq üçün, onların daimi yaddaşda saxlamaq üçün bu bulağı mən öz qərarıma aldım ki, bu bulağı burada bərpa eləyir. Hal-hazırda bu bulağı mən tikdirdiyimə görə də bunların yəni adlarını yazmamışıq. Niyə yazmamışıq onu mən sizə deyim. Çünki biz orada böyük bir kəndin, Cəhəri kəndinin cəmadı ilə böyük bir orada kompleks yaratmışıq. Ona görə də biz istəmədik ki, çox yerlərdə onların biz adını burada yazaq. Çünki orada şəkillərini də qoymuşuq. Cəhəri Ramadi ilə onu da orada yaratmışıq. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Allah Həsənə də, Əyyuba da, onların qarşısında baş əyirəm, valideynlərinin qarşısında baş əyirəm. Allah onlara dəyməsin ki, belə iki oğlanlar yetişdiribdir. Büyünləri də hər biri evin bir oğludur. Onlar torpaq üçün qurban verdilər balalarını, şəhid verdilər balalarını. Mən də onların qarşısında baş əyirəm. Allah Həsənə də, Əyyuba da dəyməsin ki, belə iki oğlanlar yetişdiribdir. Büyünlərim biz onlarla fəxr eləyirik. Hər yerdə, hər bir yerdə şəhidlərimizlə fəxr eləyirik. Həsən, baş əyirəm sizin qabağınızda. Əyyubun qarşısında baş əyirəm. Valideynlərinin qabağında baş əyirəm. Allah ruzu bərəkətinizi bol versin. O ağır işdir, ağır işdir. Amma bizim təsəllimiz ki, bir adı var ki, şəhiddir. Torpağımızın azadlığı üçün. Qızıl hərflə, qanları ilə, Ali Baş Komandanımız başda olmaq şərti ilə bütün torpaqlarımızı azad edir. Baş əyirəm, bütün şəhid valideynlərinin qabağında. Bizim əlimizdən gələn heç nə yoxdur. Biz də ölənə kimi çalışıb onların adını əbədi yaşadacağıq. Sağ olun.